Dövlət Tərcümə Mərkəzi kinoşünaslıq, rejissor və aktyolyoq sənəti tədrisinə töhfə olaraq görkəmli Rusiya kino rejissoru Andrei Tarkovskinin Kino sənətinin sirrləri haqqında kitabını nəşr edib. Azərbaycan dilində ilk dəfə işıq üzü görən kitaba müəllifin sənət barədə düşüncələri, elmi nəzəri məqalələri, mühazirələri, çıxışları və müsahibələri daxil edilib. Kino cəmiyyətinin aynasıdır. Kino rejissorluğu üzrə mühazirələr. Sənət ideyal axtarışında. Həq qolunmuş zaman. Sənətkar məsuliyyəti. Həsrətdən sonra. Kino sirlı aləmdir. Görüşlər, çıxışlar, müsahibələr adlı fəsillərdən ibarət kitabda kino aləminin görünən və görünməyən tərəfləri, aktyorluq və rejissorluq peşəsinin gizli qatları, kino sənətinin insana və cəmiyyətə təsiri kimi yaradıcılıq incəlikləri dərin təhlil və araşdırmalarla izah edilir. Kino digərisi təsqirətən rejissorluq ki, qoruyur 2 növ kartin. Məlumat üçün bildirək ki, Andrei Tarkovski Rusiyanın İnanovo vilayətindən adanub. Kino və teatr rejissoru, nəzər yəçicisi, ssenari müəllifi kimi zəngin yaradıcılıq irsinə malikdir. İlk ekran əsəri İvanın uşaqlığı filmi dünya kinosunda böyük hadisə kimi qəbul olunub. Məşhur Venesiya kinofestivalının qızıl şir mükafatına layiq görülüb. Andrey Rublev, Ayna və Stalker kimi bütün zamanların ən yaxşı ekran əsərləri siyahısına daxil edilib. 1980-ci ildə növbəti filminin çəkilişləri məqsədi ilə SSR-dən İtaliya yola düşüb və bir daha geri qayıtmayıb. Ömrünün sonadək İtaliyada mühacir həyatı yaşayıb.